Meetinglər çox şeyi həll edir və çox şey dəyişmək olur. Ən azı gərək 2019-cu ilin 19 yanvar mitingindən sonra bunu bizə deməsinlər. Baxın, son illərin ən kütləvi mitingini biz nə zaman elədik? 19-cu ildə, 2019-cu ildə 19 yanvarda. O miting doğrudan da kütləvi oldu. Və hansı nəticələr doğurdu? Əvvəla, siyasi məhbusların azadlığını tələb edirdik. Deməli, bir neçə aydan sonra mitingdən 53 nəfər siyasi məhbus birdən azad edildi. Azərbaycan tarixində belə hal yoxdur. 30 il Əliyevlərin iqtidarı zamanı bir dəfəyə 53 nəfər siyasi məhbusun azad edilməsi nümunəsi olmamışdır. 19 yanvardakı xalq izdihamından sonra biz bunu gördük, nail olduq. Biz 19 yanvar mitingindən sonra hökumətin xalqdan necə qorxuya düşdüyünü gördük. Unutmuşsunuz əziz həmvətənlər. O sonradan 20-ci ildə, artıq 2020-ci ildə demək parlament seçkiləri zamanı hətta biraz lağlağıya da çevrilmişdi. Bütün bu hökumətin deputat təyin edədikləri yaşlı nənələr axtarırdılar, gedib əllərini öpsünlər, qapı-qapı düşmüşdülər. İlham Əliyev özü şəxsən məktub topluyurdu. Yadınıza düşdü? Hökumət möhkəm şəkildə narahat olmuşdu. Deməli, o mitingə gələn adamların hamısı bir-bir çağırırdılar ki, sənin nə narazılığın var, sən niyə getmirsən mitingə? Yadınıza düşdü? Mən şəxsən bilirəm ki, nə qədər adamın şəxsi problemlərini də həll elədilər. İşə düzəltdikləri oldu, sosial məsələlərini həll elədikləri oldu. Əlbəttə ki, cəbhənin fəal üzvləri deyirdilər ki, biz siyasi mülahizələrlə gəlmişik, dəyişiklik istəyirik, onların tələbləri yerinə yetirilmədi. Amma müəyyən adamlar vardı ki, şəxsi narazılıqları vardı, şəxsi sosial problemləri vardı, onları həll eləməyə çalışdılar hökumət. Və ən vacibi, məhz o zaman birdən-birə hökumət 4 milyard manat pul ayırdı, müxtəlif sosial müavinətlərin hamısı artırıldı. Minimum əmək haqqı artırıldı, pensiyalar artırıldı, maaşlar artırıldı. Bunların hamısı artırıldı o bir ilin ərzində, yadınızda deyil. Bu birbaşa həmin mitingin nəticəsi deyildi. Bəs o zaman bizim tələblərimizdən biri də problemli kreditlər idi. Vətəndaşlarımız, onlar bilmirəm, indi pulu aldılar, 800 neçə milyon pul ayrıldı. Hamısı ödənmədi, əlbəttə ki, bu hökumət rejim olmazdı ki, xalqın bütün pulunu özünə qaytarsaydı. Amma o devalvasiyadan sonra yaranmış borclar var idi. İndi yəqin bizi dinləyənlərin arasında həmin o borclardan müəyyən qədərini alanlar oldu. Hökumətin o güzəştlərindən istifadə edənlər də var. Onlar xatırlayarlar. 800 milyon manatdan artıq pul ayrıldı həmin o problemli borcların silinməsindən ötürü. O problemli borclar niyə yaranmışdı? Günün birində o 2015-ci ildə devalvasiya nəticəsində insanların borcu artmışdı. Manatın qiymətdən düşməsinin nəticəsində. Demək, bunların hamısını biz axı yaşamışıq. Necə durub demək olar ki, mitingdən nəyəsə nail olmaq olar? Biz əlbəttə ki, böyük miting eləsək, o miting imkanları olsa, əlbəttə ki, nail olacaq. Və bütün dünyada ümumiyyətlə xalqlar belə inkişaf edirlər də, belə qabağa gedirlər. Ona görə də bunu demək düzgün deyil. Hətta mən sizə bir şey deyim, əziz həmvətənlər. Hətta hökumət yenidən bütün o qınaqları, hərçənd ki, biz çox böyük tələb qoymalıyıq hökumətin qarşısında, onu möhkəm sıxışdırmalıyıq, açıq-açıq onu dilemma qarşısına qoymalıyıq ki, ya sən bu mitinglərin önünü açacaqsan, ya da xalqdan qorxduğunu, xalq tərəfindən seçilmədiyini, xalqdan heç bir mandatının olmadığını etiraf eləmiş olacaqsan. Və biz bu təzyiq eləyəcəyik, amma tutaq ki, hökumət bütün o qınaqları götürdü boynuna, təzədən qapıları bağladı. Heç imkan vermədi mitinglərin keçirməsinə. Hətta bu halda da bizim eləyəcəklərimiz, aparacağımız kampaniya effekt verə bilər. Mən sizə bir fakt deyim. Baxın, bu günlərdə düz sabah 4 il tamam olur ki, hökumət mənə qarşı internet blokadası tətbiq edib. Yadınıza salıram. Diqqətlilər bilirlər. Amma hər kəsin yadına salıram. Nəyə görə o internet blokadası tətbiq olundu? 2020-ci il aprel ayının 13-də, 4 il bundan öncə. O zaman həmin bu COVID-lə bağlı pandemiya təzə başlamışdı. İnsanları qapatmışdılar evlərinə. Heç bir yardım vermirdilər. Dünyanın bütün ölkələri xalqlarının köməyinə qaçırdı. Hamı pul verirdi evində qapadılmış insanlara. Azərbaycan hökumətindən başqa. Biz böyük bir kampaniya başlattıq. Yadınızdadır, əziz həmvətənlər. Hökumətdən tələb elədik. Siz də dəstək verdiniz. Həftədən həftəyə bizim kampaniyamız böyüdü. Və elə oldu ki, aprelin ilk günlərində artıq deməli mənim canlı yayımlarıma 20 min adam eyni vaxtda baxırdı. Hökumət qorxuya düşdü. Baxın, yəni hökumət hətta meydansız da qorxa bilir. Sosial şəbəkələrdə aparılan o kampaniya elə bir həddə çata bilir ki, hətta o da hökuməti qorxudur.
Ona görə də siz belə mənasız sayıb, əhəmiyyətsiz sayıb lütfən yan keçməyin. Bu kampaniyalara dəstək vermək lazımdır. Hökumət görəndə ki, 20 min insan canlı yayımda mənim çıxışlarıma baxır, o zaman deməli çarəsizlər, zəiflər və rəqabət bilmirlər, gəlib mənimlə polemik eləyən deyirlər, debat aparan deyirlər, götürdülər interneti kəsdilər, yadınızdadır bu. Amma tək bu olmadı nəticə. Məcbur oldular ki, ilk gündən ki, tam olaraq imtina edirdilər ki, insanlara heç bir yardım verilə bilməz. Amma sonra nə oldu? Düzdür, əslində insanların ehtiyacının müqabilində qəpik quruş idi. Amma yenə də 600 min insana 4 ay 190 manatdan pul verdilər. Könüllü verərdilərmi? Verməzdilər o pulu. 100 milyonlarla puldan gedirdi söhbət. İndi dəqiq rəqəmi yadımda deyil, amma 600 min insan 760 manat üst-üstə hərəsi pul aldı 4 ay 190 manatdan. Deməli, bu nəyin nəticəsində oldu? Biz dedik, siz dəstək verdik. Sosial şəbəkələr çox ciddi şəkildə səfərbər olundu. Sizin acığınız, hiddətiniz ekranlardan, monitorlardan göründü və Azərbaycan hakimiyyəti hətta meydana çıxmamış o hiddəti gördü. Sizin o qəzəbinizi gördü, o tələbinizi gördü və mənim internetimi bağlasa da Xalq Cəbhəsinə qarşı, Milli Şuraya qarşı növbəti bir məhvetmə əməliyyatına start versə də kütləvi həbslər oldu ondan sonra. Amma 600 min insana yardım eləməklə o gərginliyi biraz yumşaltdı. Heç olmasa. İndi nə demək istəyirəm? Əziz həmvətənlər, nəinki mitinglər kömək edir. Hətta sosial şəbəkələr üzərindən yüz minlərin ifadə elədiyi tələblər də kömək edir. Lütfən özgüvənsiz olmayın. İnamsız olmayın. Bütün başqa xalqlar necə dəyişib ki? Nəyə görə kimsə düşünürsə ki, bütün yüzdən artıq xalq bacarıb biz bacarmayacaq. Biz də bacaracağıq. O məqamı yaxalamağımız lazımdır. Beynəlxalq şərtlərin və daxili şərtlərin uyğun olduğu o məqamı yaxalamağımız lazımdır və inanmaq lazımdır. Baxın, bu müsahibə ərzində mən danışdım biraz. Gürcüstan hökuməti. Xalqın seçdiyi və bir neçə aydan sonra seçkiyə gedəcək hökumət götürüb bütün xərçəng xəstələrinin müalicəsini 100% özlərinə götürür. 100%. Nəyə görə bunu eləyir? Çünki orada hər həftə bizim sosial şəbəkələr göstərir ki, şəkillər yayılır orada. Parlamentin qarşısında gürcü müxalifəti, nə bilim, gənclər, vətəndaş cəmiyyəti, media mitinglər keçirir. Görürsünüz də siz bunu. Gürcüstanda mitinglərin keçirilməsi azaddır. Özü də birbaşa parlamentin qabağına gəlirlər. Hansısa şəhərin Nərmanov metrosunun qabağına yox, yəni şərt olaraq onlar üçün belə bir uzaqlığa yox. Birbaşa parlamentin qabağı Hyde Park kimidir. Gəlirlər orada mitinglərini keçirirlər. Seçki var orada. Seçki olduğuna görə, miting olduğuna görə hökumət nə edir? Seçki qabağı xalqa jest edir. Heç mən onu demək istəmirəm ki, Gürcüstan hökuməti belə altruistlərdir, hamısı belə ancaq insanların yaxşı yaşamasından ötürü bunu edirlər. Axı seçkiyə gedir. Xalqdan səs istəyəcək. Eləcə də Türkiyədə. Siz biraz əvvəl gördünüz, bələdiyyə seçkilərində bələdiyyə namizədlər, ondan əvvəl prezidentliyə namizədlər, deputatlığa namizədlər nə qədər vəd verirdilər, yarış keçirilir. O deyir, mən xalq üçün bunu eləyəcəm, bu deyir, mən xalq üçün bunu eləyəcəm. Necə düşünmək olar ki, mitingin heç bir faydası yoxdur? Miting olacaqsa siyasi proses olacaq. Miting olacaqsa seçkilər də olacaq. Miting olacaqsa insanlar saya salınacaq. Artıq insanların səsi önəmli olacaq. İnsanların mövqeyi önəmli olacaq. Bu gün ona görə bizim mövqeyimiz, xalqın mövqeyi, insanların mövqeyi önəmsənmir ki, ölkə qapalı bir həbsxanadır. Üstü açıq qapalı bir həbsxana. Ona görə də burada ictimai rəy də həll eləmir, mitinglər də yoxdur, etiraz da həll eləmir. Amma biz bu ölkəni dəyişə bilərik. Necə dəyişəcəyik? Kütləviliklə, əziz həmvətənlər, lütfən bir neçə min fədakar insanın öhdəsinə buraxmayın bu işləri. Axı biz dönə-dönə o bir neçə min insanın fədakarlığını eləmişik. O xilas eləmir də. Baxın, bax biz sonuncu dəfə 2022-ci ildə 3 dəfə, 2023-cü ildə də bir dəfə Ədliyyə Nazirliyinin qabağında, 2022-ci ildə isə Milli Məclisin və Baksovetin qarşısında cəmi 4 dəfə miting eləmişik. Ancaq cəhətçilərin, fəalların gücü ilə. Bəli, etiraz eləmişik, fədakarlıq eləmişik, insanlar həbs olunub, amma bir rəşadət göstərib, fədakarlıq göstərib. Siz nə demişsiniz ki, kənardan sağ olsunlar, nə fədakar insanlardır. Amma problemlərimiz həll olunmuyor. Ona görə də lütfən o bir neçə min adamın fədakarlığına bağlamayın bu işləri. Yüz minlər bu prosesdə olmalıdır. Yüz minlərin önü açılmalıdır. Önü açılana qədər də hamı tələb eləməlidir.
Hökumət qınağa məruz qoyulmalıdır. Çox açıq şəkildə bu proses hökuməti divara dirəməlidir. Hökumət aydın şəkildə mövqe bildirməlidir. Yox, bu dəfə artıq belə asanlıqla yaxasını qurtara bilməyəcək. Biz yalançının mənzilinə qədər qovacağıq. Nəyə görə Azərbaycan hakimiyyəti Azərbaycan xalqına sərbəst toplaşma azadlığı vermir? Nəyə görə 150 ölkədə bu hüquq var, bizim ölkədə yoxdur? Bizim millətimizi daha aşağı səviyyəli sayır ona görə mi? Yoxsa özü daha qorxaq və daha bacarıqsızdır ona görə mi? Durub bu millətə izahatın versin və sizin də hamınızın borcunuz, vətəndaş borcunuz, əzizən vətənlər, hökumətə bu sualı ünvanlamaqdır. Söhbət hansı partiyanın mübarizəsindən getmir, Əlidən, Əhməddən, Vəlidən getmir. Söhbət bu ölkədə xalq sayılsın, sayılmasın. Bu ölkədə insanlara xalq kimi, vətəndaş kimi baxılsın, yoxsa təbə kimi baxılsın. Söhbət bunun mübarizəsindən gedir. Lütfən sizə təbə kimi baxanlarla barışmayın. Lütfən bugün özü iqtidarda olanların özlərini ağa kimi aparmalarına dözməyin. Biz vətəndaşıq. Onlar da bizimlə bərabər hüquqludur. Biz də onlarla bərabər hüquqluyuq. Necə Gürcünün, necə Erməninin, necə Türkiyə vətəndaşlarının, necə bütün Avropalıların, necə 150 ölkənin vətəndaşının dinc miting keçirmək, hökumətə etiraz eləmək hüququ var, bizim də olmalıdır. Hamınız bunu tələb edin. Bizi sevdi, sevmədi, onun fərqi yoxdur. Sabah seçiyorlar, başqasına səs verərsiniz. Amma bu, ümummilli məsələdir. Bu, Azərbaycan xalqını sayıb saymamaq məsələsidir. Ona görə də lütfən bu kampaniya hamılıqla qoşulun, mitingləri hamılıqla tələb edin. Və eyni zamanda mitinglərə razılıq olacağı təqdirdə də lütfən o meydanları doldurun. Azərbaycan hakimiyyəti başa düşsün ki, bu qədər represiyalar Azərbaycan xalqını ram eləyə bilməyib. Azadlıq eşqi Azərbaycan xalqı üçün xas xüsusiyyətdir və Azərbaycan xalqı azadlıq eşqi üçün bundan sonra da azadlığına nail olana qədər pəs etmədən mübarizə aparacaqdır.